Dərviş Osman Əhmədoğlunun Mən Burçalıda Qaldım kitabından duydum şiirini sizlərə təqdim edirəm. Yorğunluq, arğınlıq getdi canımdan, ruhumda bir həzin yel səsi duydum. Var olsun qoy məni unutmayanlar, hayana getdimsə el səsi duydum. Çox da uzaq yollar qət eyləmədim, hər gəlib gedəni mət eyləmədim. Vallah, ayrı könül fət eyləmədim. Qayıt səsi duydum, gəl səsi duydum. Dünyanı gəzməkdə bir murazım var, haqqım, həqiqətim olsun elə car. Qəlbi dərviş deyən çəkməz intizar, o qəlbin səsində tel səsi duydum, qayıt səsi duydum, gəl səsi duydum.